Bağışlayan ve mehriban Allah'ın adıyla. Birinci hadis. Ebu Emame deyir, Resul-i Ekrem sallallahu aleyhi ve aleyhi ve sellemin belə buyurduğunu eşittim. Ey cemaat! Həqiqətən məndən sonra heç bir peyğəmbər və sizdən sonra heç bir ümmət yoxdur. Agah olun. Öz Rəbbinizə ibadət edin. Gündə 5 dəfə namaz qılın. Mübarək Ramazan ayının orucunu tutun. Allah evinin ziyarətini, həcc əməllərini yerinə yetirin. Mallarınızın zəkatını verin. Behiştə daxil olmaq üçün öz əmir sahiblərinizə itayət edin. Cabir ibn Abdullah Ənsari nəql edir ki, ey Allaha iman gətirənlər, onun rəsuluna və əmir sahiblərinə itayət edin. Ayəsi nazil olan zaman Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmə dedim, ya Rəsulallah, Allahı və onun rəsulunu tanıdıq. Bəs ulil əmr dedikdə məqsəd kimlərdir ki, Allah Taala onlara itaət etməyi özünə itaət etməklə yanaşı vacib etmişdir. Həzrət buyurdu, ey Cabir, onlar mənim xəlifələrim, məndən sonra müsəlmanların imamlarıdır. Onların birincisi Əli ibn Əbu Talib, ondan sonra Həsən, ondan sonra Hüseyn, ondan sonra Əli ibn Hüseyn, ondan sonra Tövratda Baqir ləqəbi ilə tanınmış Məhəmməd ibn Əlidir. Ey Cabir, sən onu görəcəksən. Bu zaman mənim salamımı ona çatdırarsan. Ondan sonra Sadiq Cəfər İbni Məhəmməd, ondan sonra Musa İbni Cəfər, ondan sonra Əli İbni Musa, ondan sonra Məhəmməd İbni Əli, ondan sonra Əli İbni Məhəmməd, ondan sonra Həsən İbni Əli, ondan sonra isə mənimlə eyni atda və eyni künyədə olan Məhəmməddir. O, Allahın yer üzündəki bəndələri üçün saxladığı höccəti və Həsən İbni Əlinin oğludur. O, həmin şəxsdir ki, Allah onun əli ilə yer üzünün şərqini və qərbini fəth eləyəcək. O, həmin şəxsdir ki, öz şiələrinin və dostlarının gözündən qeybə çəkiləcək. Elə bir qeybət dövründə olacaq ki, onun əmanətinə dair sözündə yalnız Allahın qəlbini iman üçün imtahan etdiyi şəxslər sabit qalacaqdır. Cabir deyir, mən soruşdum, ya Rəsulallah, onun qeybdə olduğu zaman şiələri ondan faydalana biləcəklərmi? Həzrət buyurdu, məni nübüvvətə seçən Allaha and olsun ki, onun qeybdə olduğu zaman onun nuru ilə işıqlanmaq və vilayətdən faydalanmaq buludlu havada cəmaatın günəşdən faydalanması kimidir. Ey Cabir, bu sözlər Allahın gizli sirlərindəndir. Allahın elm xəzinəsindən. Bunları ləyaqəti olmayanlardan gizli saxla.
İkinci hadis. Enes İbni Malik deyir ki, Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi ve sellem buyurdu: Menden altı şeyi kabul edin, ben de sizin için beş zemanet veririm. Birincisi, danışanda yalan demeyin. İkincisi, vəde verəndə vədənizə xilaf çıxmayın. Üçüncüsü, əmin olub bir şey əmanət alsanız, ona xəyanət eləməyin. Dördüncüsü, gözlərinizi haramdan qoruyun. Beşincisi, övrətlərinizi haramdan qoruyun. Altıncısı isə əllərinizi və dillərinizi haramdan saxlayın. Bu hədisdə üç şey qadağan olunub, üç şey isə əmr olunub. Əmrlərdən biri gözü haram şeylərdən yummaq. Rəvayətdə qeyd olunur ki, yad naməhrəm qadına baxmaq şeytanın zəhərli oxlarından biridir. İcabın vacibliyi və kişilərin naməhrəm qadınlara, qadınların da naməhrəm kişilərə baxmasının haram olması ayə və rəvayətlərdə aydın olur. Bu barədə əlavə məlumat almaq istəyənlər mübarək Nur surəsinin 30 və 31-ci ayələrinə və bu ayələrlə əlaqədar nəql olunmuş rəvayətlərə, eləcə də Vəsailü Şiyyə kitabının nikah fəslinə müraciət eləyə bilərlər. Üçüncü hədis. Mühəddis Feyz Xülasətül Əsqar kitabında Həzrəti Fatimə-i Zəhra Səlamullah Əleyhanın belə rəvayət etdiyini yazır. Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm öz yatağını hazırlayıb yatmaq istəyəndə mənim yanıma gəldi və buyurdu: Dörd əməli yerinə yetirməmiş yatma. Birincisi, Qur'anı oxuyub başa çatdır. İkincisi, peyğəmbərləri özünə şəfaətçi qərar ver. Üçüncüsü, möminləri özündən razı sal. Və dördüncüsü, həc və ümrəni yerinə yetir. Bunu deyib namazı qılmağa başladı. O həzrət, sallallahu aleyhi və aleyhi və səlləm, namazını qurtarana qədər gözlədim. Sonra dedim, ya Rəsulallah, dörd şey əmr etdin. Mənim isə bu vaxt onları yerinə yetirməyə qüdrətim yoxdur. O həzrət təbəssümü ilə belə buyurdu: Hər vaxt Qul Hüvallahu Əhəd surəsini üç dəfə oxusan, sanki Qur'anı bir dəfə oxuyub xətm eləmisən. Hər vaxt mənə və məndən qabaqki peyğəmbərlərə salavat göndərsən, biz qiyamət günü sənə şəfaatçi olarıq. Hər vaxt möminlər üçün istiğfar etsən, onlar üçün Allahdan bağışlanmaq istəsən, onların hamısı səndən razı olarlar. Hər vaxt Sübhanallahi vəlhəmdülillahi və la ilahə illallahu və allahu əkbər desən, sanki həc və ümrəni yerinə yetirmisən. Həzrəti Fatimə əleyhəssalamın bərəkəti və yadigarı çoxdur. O həzrətdən nəql olunan nur duası, istiğasə namazı və dua kitablarında qeyd olunmuş digər dua və namazlar vardır. O həzrətin təsbihatın fəziləti barədə çoxlu hədis vardır. Məsələn, hər kəs onu oxumağa müdavimət eləsə,
heç vaxt bədbəxt və pis aqibətli olmaz. İmam Cəfər Sadiq əleyhissalamın nəzərində onun hər namazdan sonra demək, hər gün 1000 rəkət namaz qılmaqdan yaxşıdır. O, Allahın Quranda buyurduğu köfsərdir, çoxlu xeyirdir. Onu hər namazdan sonra, yatanda və səfərə çıxan zaman oxumaq müstəhəbdir. Onun qaydası belədir. 34 dəfə Allahu Əkbər, 33 dəfə Əlhəmdülillah və 33 dəfə Sübhanallah deməkdir. Hamısı birlikdə 100 zikr olur.